bu işin başında duran Şirzad Əsgərovun qızın anasıdır. Qızın anası hər şeyi bilir ki, nə nədir. Az yaşlı Nərmin Quliyevanın qətlində ittiham edilən İlkin Süleymanovun növbəti məhkəmə prosesi keçirilib. Proses zamanı İlkinin qonşusu Vəliyeva Sevda ilginc faktlar açıqlayıb. O, Nərminin yoxa çıxdığı gün mərhumun bacısı Şəbnəmin kənddə sarı rəngli bir taksinin olduğunu və onun maşına dəvət edildiyini bildirib. Ətraflı onun özündən eşidək. Hala dedi, dayandı sarı taksi mənim yanımda, əmim gildən gələndə bir sumka dedi, bibim mənə toy evindən göndərilən 5, nə bilim, yemək, içmək, soğuk su, belə bir şeylər. Ağır idi, götürə bilmirdim kimi, böyrümdə bir sarı taksi dayandı, dedi, gəl otur, səni evinizə qədər aparım. Mən deyir, belə baxdım, bir saqqallı oğlan, kepka başında, bürkülü halda və açqı gözündə. Mən də buna belə baxdım, minmədim. Minmədim sarı taksiyə ki, yox, etiraf elədi ki, yox, özüm gedəcəm. Və bu Nərmin öz də o evdən çıxanda bizim o yol düzdür. Haradasa o ev, bəlkə də 10-15 dəqiqə, 317 ev var arada. 17 o evi ev. Arxasınca nənə evindən, Leybə xalagilin evindən baxanda o uşaq haradasa görünər. O uşaq oradan 3-4 dəqiqə saniyə, 5 dəqiqə saniyə vaxta 5 dəqiqə. Bu üzə dönüb. Sentralın bir küçəsi var. O uşaq ora dönübdür. Çünki o düzünə getsə o uşağı kimliyindən asılı olaraq görərdi. Və bu Nərmin Quliyev nənəgilə girəndə göründü. Hamı gördü. Bunu çıxanda görən olmadı. Bu sarı taksi deyilən bir şey kimdə ortaya çıxsın. Bax, bir dənə və bu işin başında duran Şirzad Əsgərovun qızın anasıdır. Qızın anası hər şeyi bilir ki, nə nədir. Qızın anası ilə bir də biz nəyə bilirik, gediş asan. Çünki kənd sakini yek nənəsi çıxır yolla gedir gəlir, kənd cəmatına söhüş söylər, bir ədəf sözlər deyirlər. Artıq əsik mındar sözlər deyirlər, atası gecə saat 1-ə qədər araqdan içir, yollarda ona buna artıq əsik sözlər deyə. Neyniyəcək o bizə? Neyniyəcək? Qızının axtarılmasını, niyə tapılmasını istəmirlər? Bu cinayətin açılmasını onlar istəmirlər. Niyə? Bizə maraqlı olan bir şeydir ki, bu Nərmin körpənin qanı batmasın, bu uşağın qatili tapılsın, İlkin Süleymanov da öz azadlığına qovuşsun inşallah. Allahımıza dua edirik, İlkin öz azadlığına qovuşsun. Bunlar, keçən dəfə mən məhkəmə zalına keçəndə atası məni görüb deyir ki, bu kənd sakinidir çıxsın qırağa, nə vaxtdan şəhərli olubdur? Şəhərdən ev ala bilmədi də, ona görə Bakıdan ev istəyirdi, ala bilmədi, şəhərli ola bilmədi. Bugünkü gündə məni kənd sakini bilir, özünü şəhərli bilir.